Karaoke Özel'de bu hafta Samira Cezzi. Like a flower bending in the breeze, bend with me. Sarı güller ömrüme düşen keder. Zövgülü musikiler ile keyfiyetli hafta sonu. Been around the world and I can't find my baby. Gölge düşen izlerime, keder gona gözlerime. Verilişin xüsusi sponsoru Chipsim Chipsleri. Sponsor Depavit D3 vitamini. Karaoke Özel. Axşamınız xeyir əziz tamaşaçılar. Hər birinizi ən baxımlı kanalda Özel Medianın hazırladığı Karaoke Özel verilişində salamlayıram və bu həftə çox gözəl keçəcək. Çünki bu həftənin sonunda mənim qonağım Samira Cəzidir. Öz ifaları ilə, öz səsi ilə, həm də öz işıltısı ilə bizi vali edəcək. Çox sağ olun. Xoş gördük əzizim. Xoş gördük. Axşamınız xeyir olsun. Təşəkkür edirəm dəvət etdiyinizə görə. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul etdin. Bu bir saat bizimlə birlikdə olacaqsan və biri-birindən gözəl ifalarımız vurğulamaq istəyirəm ki, hər birisi canlı ifalardır. Və elə keşid almaq istəyirəm İlk üçlüyümüzə. Hazırsan? Bəli. İlk üçlüyümüzdə yer alan ifaçının nəğmələri hər kəsin qəlbində xüsusi bir yer tutmuş nəğmələrdir. Söhbət Brilliant Dadaşovadan gedir. Və insanlar, bəlkə də bəzi insanlar kimlər ki, indi bizi ilk dəfədir səni dinləyəcəklər, görəcəklər, düşünürlər ki, Samira Cəzi bəs, niyə Brilliant Dadaşova? Amma səsində elə bir gözəl məlahət var ki, elə bir gözəl melizmatikalar var ki, mən düşünürəm ki, elə məhz bu nəğmələrdə sənin səsində çox gözəl oturacaq. İlk nəğməmiz Bayatılardır. Hər şey gözəldir həyatda və əgər məni unutsan, Tək. Seçim edək. Seçməliyəm. Yəqin ki, əgər məni unutsan, Aha. Faiq Sücədinin onun bəstəsidir. Bəli. Onu seçərəm, böyük məmniyyətlə oxuyaram. Tamam, olsun. Çox gözəl nəğmədir. Mən əminəm ki, bizi izləyən tamaşaçılar da əzbər bilir sözlərini. Təklif edirəm ki, Gəlin elə verilişinin ilk nəğməsini bir yerdə ifa edək. Zirvələrdə kən olaraq, sevgim boyda qəm olaraq, Yollarına
kutsal. Verilişimizin xüsusi sponsoru Chipsim Chipsləri. Chipsim Chipsləri ekoloji təmiz xam maldan hazırlanır və ən son texnologiyalarla qablaşdırılır. Ən əsasını onu vurgulamaq istəyirəm ki, bizim özəl medianın komandası Qəbələyə üst tutduğunda bizim Azərbaycanın doğma tarlalarından yığılan kartoflardan hazırlanan məhz bu chipsilər elə sizin süfrənizin bəzəyi olduğunun canlı şahidi biz olduq. Siz də tələsin, öz ağız tamınıza uyğununu seçin və söhbətlərinizdən, film seyretməyinizdən, gəzintilərinizdən xüsusi ləzzət alın. Növbəti üçlüyümüz İtalyan musiqisindən olacaq. Çox sevdiyim bir dildir. Düşünürəm ki, baxmayaraq ki, əslində musiqinin dili olmur, amma sevginin dili kimi də adlandıra bilərik. Tamamilə razıyam. Çox gözəl səslənməsi, sound deyirəm biz ona. Artıq insan hətta danışdığında belə elə bilirsən ki, Tətinə deyəcəyi söz desələr belə elə bilirsən ki, gözəl sözlər ifadə olunur və musiqi ilə çox uyuşan bir dildir. Andrea Bocelli-ni çox sevdiyim üçün ilk üçlüyüdə yer alan mahnı Canzone Stanata-dır. Elə musiqindən danışır məhz bu mahnıda və musiqinin simlərindən, onun avazından danışır. İkinci mahnı isə çox sevdiyimiz Ricky Poveri qrupunun Cosa Sei mahnısıdır. Düşünürüm, kiçikdən böyüyə hər kəs bu nəğməni çox sevir və əlbəttə ki, üçüncü nəğməmiz Kisas, Kisas, Kisas. Which one? Əslində, çox sevirəm İtalyan estradasını və hər üç mahnı mənə çox yaxındı, çox doğmadı, amma Cosa Sei. Cosa Sei. Seçimim Cosa Sei. Olsun. Onu da vurgulaya bilərəm ki, elə İtalyan estradasını bəhrəsindən çox bəhrələnən insanlar olub başqa xarici estradada, hansılar ki elə məhz bu nəğmələrə bənzər gözəl nəğmələr ərsəyə gətiriblər. Perché mi trovo a chiedermi cosa sarà questa paura che ho di perderti, che cosa c'è dentro di te che ti fa unico, che mi fa innamorare di te. Mi piaci sempre passi giorni stuzzicandoti con frasi come sto invecchiando sopportandoti. E forse proprio il tuo carattere è possibile che mi fa innamorare di te. Cosa sei, cosa sei, cosa sei? Cosa sei, cosa sei, cosa sei? Sei qualcosa di più senza te o che cosa fare? Quando dici di sì, ogni istante anche adesso così. Cosa sei, cosa sei, non lo sai neanche tu. Cosa sei? Mi piace quanto sei incisa tra due abiti e chiedi quale massaggiare e cosa metterti. E questo è il modo infantile di non crescere che mi fa innamorare di te. Cosa sei, cosa sei, cosa sei? Cosa sei, cosa sei, cosa sei? Sei qualcosa di più senza te o che cosa fare? Ogni istante anche adesso così. Cosa sei, cosa sei, non lo sai neanche tu. Cosa sei? Se tu sapessi come sei, quanto ti incavoli e mi ricordi cosa perdere nel perderti.
e poi ti scioglio improvviso con due coccole che mi fa innamorare di te. Cosa sei, cosa sei, cosa sei? Cosa sei, cosa sei, cosa sei? Sei qualcosa di più, senza te io che cosa farei? Cosa sei quando dici di sì? Ogni istante anche adesso così. Cosa sei, cosa sei, non lo sai neanche tu, cosa sei? Üç saatten oldu ama doğrudan da insanın gerbine toplu çok. Növbəti üçlüyümüz. Növbəti üçlüyümüz, məncə insanlar, daha çox musiqini sevən insanlar bu üçlüyün hər bir nəğməsini sevəcəklər. Və mənə elə gəlir ki, sənin üçün də seçim biraz çətin olacaq. Peki. Söhbət hansı mahnılardan gedir? Never gonna give up. All around the world. And I got you. Hər üç mahnını əsil Milaman kimi bəyənirəm. Bəli, əsil Milaman kimi, yəni bu üç nəğmə həm diskdə olmalıdır, həm fleşkədə olmalıdır, həm telefonda, həm maşında, hər yerdə. Əsil Milamanların playlistində mütləq olmalıdır. 100%. Amma mən Lisa Stansfield'ın All Around the World mahnısını seçirəm. Olsun, çox sevdiyiniz bir nəğmədir və sənin ifanda sevə-sevə bu axşam dinləyib zövq alacağım bundan.
wasted too much time. Now I hear him crying. I been around the world and I can't find my baby. I don't know when, I don't know why. Why he's gone away and I don't know where he can be. My baby, but I'm gonna find him. Veriliş'in hususi sponsoru Chipsim Chipsleri. Sponsor Depavit D3 Vitamini. Karaoke Özel. Reklamlardan sonra devam edecek. Növbəti üçlüyümüz Zülfiyə Xanbabayevadan olacaq. Çox sevdiyim nəğmələrindən biri Çarəsiz. Sən və mən və İtiraf. Zülfiyə Xanbabayevanı çox sevirəm. Və onun repertuarı həqiqətən də mühtəşəmdir. Adını çəkdiyiniz mahnılar da son illərin dövrünə təsadüf edir. Mən də çox sevdiyim etiraf mahnısını ifa edəcəyiz. Olsun. Bu gece ben sevgili etirafa hazırım. Sana olan sevgimi mektubumda yazıram. Yazıram ki sen benim hislerimi bilesen. Benim bu saf eşkimi duyup sen de sevesen. Yazıram ki sen beni hislerimi bilesen. Benim bu saf eşkimi duyup sen de sevesen. Ben seni çok sevirem, haberin yok sevgimden. Esen küleylerine gözlerini öpürem. Ben seni çok sevirem, haberin yok sevgimden. Esen küleylerine gözlerini öpürem. Bu mektubu okusam gözün yaşla dolacak. Ben de seni sevirem, o da mene yazacak. Yazıram ki sen benim hislerimi bilesen. Benim bu saf eşkimi duyup sen de sevesen. Yazıram ki sen benim hislerimi bilesen. Benim bu saf eşkimi duyup sen de sevesen. Ben seni çok sevirem, haberin yok sevgimden. Esen küleylerine gözlerini öpürem. Ben seni çok sevirem, haberin yok sevgimden. Esen küleylerine gözlerini çok sevirem, haberin yok sevgimden. Esen küleylerine gözlerini öpürem. Ben seni çok sevirem, haberin yok sevgimden.
gider. Gözlerini öpürem. Hemen elə üçlüyümüzü keçid almaq istəyirəm. Leonid Agutin'dən olacaq və Angelika Varum'dan. Bəli. Çox sevdiyim nəğmələri var. Onların o qədərdir ki, məncə hər bir insan onların bütün albomlarını əzbərə bilir hər kəs. Və elə ona görə də Ты забудешь обо мне на сиреневой луне. Может только на мгновение. Çünki ay ışığındayıq. Verilişimiz axşam saatında efirdədir. Və ikinci nəğmələri Как не думать о тебе. Думать о тебе больше не могу. И все в твоих руках. Seçim sizin əllərinizdən amma. Yenə də təkrarlanacağım. Hər üç mahnı çox sevdiyim mahnılardı. На сиреневой луне ola bilərdi. Aha. Amma Как не думать о тебе oxuyacağım. Как не думать о тебе. Ay ne güzel. Мама, позвони, что же я ей скажу?
növbəti üçlüyümüz Türk estradasından alınacaq. Türk estradasının əvəz olunmaz ifaçılarının nəğmələrindəndir. Söyle kaç bahar oldu, pəncərəmdə gül soldu. Belki de zaman doldu, sevdiğim dönmüyor. Ve kimler geldi hayatımdan, kimler geçti, hiçbirisi hasretini gidermedi. Elbette ki en güzeli beni senin kadar sevilmedi deyir nəğmədən. Üçüncü nəğməmiz isə, düşünürüm ki, İtalyan musiqisini sevən insanlar niyəsə bu nəğməni daha çox sevirlər Türkiyə estradasından. Bəlkə də melodi baxımından çox oxşarlığı var. Caddələrdə rüzgar, aklımda aşk var, gecərisində eski yağmurlar. Bu səfər şarkını biz söylüyoruz, K'nin 24. qatında. Çox çətin seçim oldu, bilirsiniz Əlavə xanım. Təsəvvür edirəm, çünki mən də bu üç nəğmənin üçünü də dəhşət çox sevirəm. Mənim seçimim Kimlər Gəldi. Kimlər Gəldi. Bəli. Bizi izləyən hər kəsə səslənirəm o zaman. Gəlin bu nəğməni bir yerdə ifa edək bu axşam. Kimler geldi, kimler geçti?
güzeli senin kadar sevilmedi. Kimler geldi, kimler geçti. Verilişin hususi sponsoru Chipsim Chipsleri. Sponsor Depavit D3 Vitamini. Karaoke Özel. Reklamlardan sonra devam edecek. Musiqiləri ifa edirik. Musiqi insanın daxili dünyasından danışır əlbəttə ki. Ümumiyyətlə, sənə hansı mahnılar daha yaxındır, ifaçılar və sevdiyin nəğmələr, parçalar. Burada hal-hazırda mənim təkliflərimdən sən üçlüklər arasından seçirsən. Bəs ümumiyyətlə, özün nəyə dinləyirsən? Özüm ləqəbimdən də bəlli olduğu kimi caz musiqini sevirəm. Amma burada daha çox Azərbaycan estradasına üstünlük verdim sizin verilişdə. Və Kervan qrupunun repertuarından oxumuşam Sarı Güllər mahnısını. Aha, ən çox sevdiyin nəğmələrdən biridir o zaman. Ən çox mənə uğur gətirən deyərdim. Hətta o dərəcədə. Bəli. Yeni aranjımandadır, yoxsa? Bəli, mən onu piano müşahidi ilə oxumuşdum. Aha. Amma sonradan belə bir remix hazırlandı. Fərqli bir remix hazırlandı. Bəli. Və onu oxumaq istəyərdim icazənizlə. Olar, əlbəttə o zaman bu səfər sənə üçlük deyildi. Sənin könlündən keçən nəğməni dinləyək. Çox sağ ol. Mahnının ərsəyə gəlməsinə əməyi olan hər kəsə buradan qucaq dolusu salamlarımızı göndəririk. Gəl ayaq istəyir fəyli. Dünyada əlvan rənglər, güllər ağlar sevinər. Hər gülü öz rəngində günlerde
Növbəti üçlüyümüz mahnını dinləməkdən çox rəqs edən insanlara məncə daha çox xoş gələcək. Və rəqs edən, ümumiyyətlə, rəqqas dostlarımız da çoxdur. Bizi dinləyən, izləyən, indi hal-hazırda tamaşaçılara artıq hazır durmağı təklif edirəm. Öz parasıyla və yaxud tək rəqs edəcəksə özünü. Mahnılar hansılardır? When marimba rhythm starts to play its way. İkinci nəğməmiz çox sevilən bir nəğmədir. Mercy, o da çox ritmikdir. Məncə xanımın energetikasına və ifasına, səs tembrinə yaraşan bir mahnıdır. Və üçüncü nəğmə isə yenilərdəndir, amma hardasa o enerjini sanki ötürür. Havana. Havana, nana. Have my heart is in Havana, nana. Özdə yayın axırıncı ayındayıq deyə. Hər kəs istirahət arzusundadır. Kim ki çatdırmayıb, işdən qaça bilməyib. Yəni, mənim qəlbimdə dayım Havana var deyə oxuya bilərik. Hansı nəğməni oxuyaq? Qoyun onların qəlbində Havana qalsın. Bizim mən... dilimizdə isə. Onsuz da seçimim yay mahnısıdır. Sway olsun. Sway olsun. Sway olsun. Hold me close, sway me more. Like a flower bending in the breeze, bend with me, sway with ease. When we dance, you have a way with me. Stay with me, sway with me. Other dancers may be on the floor, dear, but my eyes will see only you. Only you have that magic technique. When we sway, I go weak. I go so weak. I can hear the sound of violins long before it begins. Make me thrill as only you know how. Sway me smooth, sway me now. Sway me, make me. Hold me, bend me, ease me. You have a way with me. Sway me. Sway, sway, sway. Other dancers may be on the floor, dear, but my eyes will see only you. Only you have that magic technique. When we sway, I go weak. I go weak. I can hear the sound of violins long before it begins. Make me thrill as only you know. Sway me smooth, sway me now. Make me thrill as only you know you how. Sway me. Sway me smooth, sway me you now. Sway me. Make me thrill as only you know how. Sway me smooth, sway me now. Sway me, sway me. Verilişimizin xüsusi sponsoru Chipsim Chipsləri. Chipsim Chipsləri ekoloji təmiz xam maldan hazırlanır və ən əsası, ən son texnologiyalarla qablaşdırılır və sizin evinizin, süfrənizin, ağız tamınızın dadı, ləzzəti və söhbətlərinizin ən maraqlı məqamı olur. Çünki siz və doğmalarınız özünüz üçün seçim edə bilərsiniz. 5 cür növü var, öz ağız tamınıza uyğununu seçin edin və filmlərinizə, söhbətlərinizə dad, ləzzət qatın.
Konağım için size xüsusi olarak verilişimizin xüsusi sponsorundan güzel bir hediyemiz var. Nuş olsun. Sağ olun. Verilişimizin sponsoru Depavit D vitamini. Depavit D vitamini güneş ışığının sanki bariz nümunasıdır. Çünkü biz her birimiz bilirik ki D vitamininin esas mənbəyi elə güneşin özüdür. Ama bir çoxlarımız işlediğimiz için ağır iş rejiminde olduğumuzdan istediğimiz kadar yetecek kadar güneşlənə bilmirik. Ve D vitamininin azlığı immunitetin zayıflığına getirir, çıxardır. İmmunitet zayıflığı ise əhval ruhiyamızı düşkünidir. Hayatınızda əhval ruhiyanız güzel olsun diye, immunitetiniz möhkəm olsun diye. Depavit D vitamini, qoy hayatınıza güneş təkdə olsun. Məndən deyil, apteklərdən soruşun. Və əlbəttə ki, Depavit D vitamininin xüsusi özel hədiyəni isə qonağımız için biz özümüz hazırlamışıq. Teşekkür ederim. Çok sağ olun. Zərifliyi, incəliyi, fərqliyi sevən xanımların ünvanı My Brands'in Bebe Butik olmalıdır. Buradan Bebe Butikində çalışan xanımlara xüsusi və dərin özəl təşəkkürümü bildirmək istəyirəm. Bugünkü libasıma görə də təşəkkürlər Bebe. Və əlbəttə ki, gözəlliyi özünüzdə əks elətdirdiyinizdən sonra gedəcəyiniz məkanın axtarışındasınızsa, özünüzü hər kəsin önündə ulduz kimi hiss etmək istəyirsinizsə, göyün 23-cü, 24-cü və 25-ci qatlarını High Boost restoranının kollektivi özünüzü həmişə açıq edir. Gəlin siz de bizim kimi karaoke keyfindən ləzzət alın. Çox teşekkür ederim ki, bu bir saat bizimle birlikte oldun. Canlı ifalarını bize bəxş etdin ve hal-hazırda təəssüflə bildirebilirim ki, biz verilişimizin son cümahını ifa edəcəyik. Eminim ki, sənin de deyəcəyi sözlərin var. Seçim etməzdən əvvəl sənin tamaşaçılara deyəcəyi sözlərini alaq. Daha sonra isə seçimimizi edin. Öz növbəmdə bütün tamaşaçılara teşekkürümü bildirmək istəyirəm. Sizə, sponsorlara ve güzel aparıcımız Ella Bey Hanım'a dəvətə görə. Teşekkür ederim. Ben teşekkür ederim ve bizi izleyen, bu bir saatte bizimle kalan herkese xüsusi özel derin teşekkürümü bildirmek istiyorum. Ve elbette ki bizi artık ekran önünden değil de bizimle birlikte karaoke ifa edebilirsiniz. Bütün gençlere, herkese istedadı olan ve özünden emin olan herkese biz açığız. Özel medyanın sosyal şebeke üzerinden, Instagram üzerinden, Facebook üzerinden bizim her birimize yazabilirsiniz. İfalarınızı göndereceksiniz ve yakın bir gelecekte artık konak kürsüsünde size eleşeceksiniz ve sizin doğmalarınız sizi seyredecekler ekran önünden. Ve elbette ki sonuncu nəğmələrimiz. Sonuncu nəğmələr hərəsi bir-birindən gözəldir. Whitney Houston'ın dəhşət çox böyük bir sevgi ilə hər bir mahnısına yanaşdığım üçün düşündüm ki, sənin ifanda da ondan bir parça olsa çox gözəl olar və burada I Have Nothing mahnısı yer alır bizdə. My Heart Will Go On Selin Dion və əlbəttə ki, göyün 24-cü qatında olduğumuz üçün, özümüzü ulduz kimi tam hiss edə bildiyimiz üçün, əlbəttə ki, High Boost komandasının bütün kollektivinə dərin və özəl xüsusi təşəkkürümü bildirmək istəyirəm. I believe I can fly nəğməsidir. Hansını ifa edəyim? Hər üçü gözəldir, möhtəşəmdir. Mən isə seçimimi öz virtual vokal müəllimim hesab elədiyim. Whitney Houston'dan seçeceğim. Təxmin etmişsiniz, təxmin eləmişəm. I have nothing. Mənim heç nəyim, heç kəsim yoxdur. Əgər sən mənim həyatımda yoxsan, deyə oxuyur. Doğrudan da gözəl sözlərdir və arzu edirəm ki, sevdiyiniz, böyük sevgi daşıdığınız həmən o insan daima yanınızda olsun, nəinki qəlbinizdə, sizin gözünüzün önündə olsun, sizdən uzaqda olsa da belə öz sevgisi ilə sizin yanınızda olsun. I don't really need to look
very much, Father. I don't wanna have to go where you don't follow. I won't hold him back again. This passion inside can run from myself. There's nowhere to hide. Don't make me close one more door. I don't wanna hurt anymore. Stay in my arms if you're there. I must I imagine you there. Don't walk away from me. Yeah. I have nothing, nothing, nothing if I don't have you. Verilişin hususi sponsoru Chipsim Chipsleri. Sponsor Depavit D3 Vitamini. Karaoke Özel.